Salam əziz müştərilərimiz, yeni gələn mallarımızdır. 4000-5000 ədəddən çox yeni mallarımız gəlib, paçka ilə, seri ilə istədiyiniz qədər gəlib əldə edə bilərsiniz. Səcərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20. Bütün mallarımız 3 manatdır, topdan satışdır. Xırdalanda, Lökbatanda mağazalarımızın hamısında əldə edə biləcəksiniz. Çeşid-çeşiddir, fərqli-fərqli növləri var. 4 cür, 5 cür modelləri var. Düz yaxşı açdı, elə açma da. Yeri var oradan. Kişi üçün içəridə var xanım. Keç bax. Razmerləri ilə də, rəngləri ilə də istədiyiniz qədər seçib götürə bilərsiniz. 3 manatadır. Hamısı da türkün malıdır. Etiketinə kimi baxa bilərsiniz. Görürsünüz, bax burada yazılıb. Azərbaycan hansı bölgəsinə istəsəz paçka-paçka çatdırılmamız var. Sədarətdə 5-ci sıra, 2-ci korpus, mağazda 20. Topdan satışdır. Tək-tək dəldə edə bilərsiniz, topdan dəldə edə bilərsiniz. İstədiyiniz qədər sayda gəlib seçib götürə bilərsiniz. Bütün mallar 3 manat. Nə alsan yox. Bütün mallar hamısı 3 manat. Topdan satış qiymət. Sədarətdə yerimizi səhv salmayın. Mağaza 20 buradır. 5-ci sıra, 2-ci korpus, mağaza 20. Deyir 5-ci sıradır. Bizdə çeşidlər fərqli-fərqli. Ayrı-ayrı çeşidlər, modellərdir hamısı. Bak görürsünüz. Məhsullarımızın hamısından gəlib seçib götürə bilərsiniz. Paçkada, seriyada, türk mallardır hamısı. Malımızın ardı gəlir, bak gördüyünüz kimi. Rəngləri ilə, çeşidləri ilə, fərqli-fərqli növləri var. Paçka-paçkadır. İstədiyiniz qədər çeşidlərdən gəlib əldə edə bilərsiniz. Şöyləcə kömək ilə göstərək. Bir-bir açıları. Bir-bir aç. 3 manatadır. Hamısından gəlib əldə edə bilərsiniz. Paçkada, seriyada 4-4-5-5. Hamısı da türk malıdır. Etiketinə kimi baxa bilərsiniz. Hamısı da türk malıdır. Material da çox qəşəngdir. Bax, pambıq maldır. Yup yumşaq. Çərdən də göstərik. Görsəni biləyən deyil, gətiyən. Material da çox qəşəngdir. 50 dənə, 100 dənə nə qədər istəsəz gəlib göstərə bilər, götürə bilərsiniz. Üstündə bax belə xırda bəzəklər olanı da var. Görsünüz bax bu cür rəngdə rəng. Yəni bunu yaxından gəlib görəndə daha gözəl görsən. Videoda indi necə düşür bilmirik. Çeşidləri, seçimləri çoxdur. Topdan satışdır. 050-771-93-55 məlumat üçün əlaqə nömrəmizdir. Əlaqə saxlayın. Paçka-paçka bax belə. Paçka-paçka yığaq biri. Nə qədər istəsəz varımızdır. Tələsin, tez gəlin, qırğın bizdədir. 3 manata 5-ci sıra, 2-ci korpus, mağaza 20, sədərəkdə paltar sırasında. Sıra 5 korpus 2, mağaza 20 gəlib, tapa bilməsə zəng eləyin, yeri ünvanı biz sizə deyərik, gəlib tapa bilərsiniz. Çeşid-çeşiddir. Bax, bu cür sevgililər üçün belə bir şeylər də var, qız oğlan. Paçka-paçka yenə də gəldi. Ardı da gəlir. Bax, bu cür çeşidlərimiz də hamını da açıq göstərir, görsünlər. Azərbaycanın hər bölgəsinə çatdırılmamız var. Paçka-paçkadır. Yeni gələn mallarımızdan əldə edə bilərsiniz. 050-771-93-55 əlaqə nömrəmiz. Əlaqə saxlayın. Hansı bölgəyə istəsəz, topdan çatdırılmamız var. Paçka-paçka seriyadır. İstədiyiniz qədər hansı bölgəyə istəsə çatdırılmamız var. Rəngləri iləndir, çeşidləri iləndir. Bunu da aç göstər. Var, rəngləri də var. Topdan satışdır. Hansı bölgəyə istəsə mal çatdırılmamız da var. Sədərəkdə 5-ci sıra, 2-ci korpus, mağaza 20. Paltar sırasında 5-ci sıra, 2-ci korpus, mağaza 20. Kimə desəz bazarda hamı tanıyır yerimizi, ünvanımızı. Xırdalanda, Lökbatanda, mağazalarımızın hamısında da mallardan var. Paçka-paçka hamısından var. Onlar təzə gəldi.